Hazırda Qalata Kulesinin akşam gəzintisinə çıxmışıq. Bu gördüyünüz Qalata Kulesinin gecə görüntüsüdür. Çox gözəl görüntü. Belə deyim, burada gecə həyatı yəni çoxluq üstünlüyü təşkil edirlər. Həm turistlər, həm də yerli cəmaat. Axşamlar yəni restoran, kafelərdə boş yer tapmaq çətindir, çətin məsələdir. Taksimdə ən yaxşı cheesecake-i bu Viyana kafesi deyilən kafedə deyirlər. Ən yaxşı buradadır. Thank you.
Sen oraya gidiyorsun, ne güzel de dönüyorsun.